Samuxda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Köbər kəndinin yaxınlığında qeydə alınıb. Belə ki, kənd sakini Süleymanov Elnur idarə etdiyi Vaz 2106 markalı mini maşını ilə hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtomobil kəndin Kürçayının qolu olan kanala aşıb. Qəza zamanı sürücünün 6 yaşlı övladı Süleymanov Hüseyn Elnur oğlu boğularaq dünyasını dəyişib. Sürücü və daha bir sərnişin 32 yaşlı Məmmədov Rafiq Qəzənfər oğlu xəsarət alıblar. Yaralılar xəstəxanaya yerləşdirilib. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı Samux rayon polis şöbəsində araşdırma aparılır.